Vətən müharibəsinin 24-cü günündə rəşadətli Azərbaycan ordusu Zəngilan şəhərini, eləcə də Zəngilan rayonunun Havalı, Zərnəli, Məmmədbəyli, Həkkəri, Şərifan, Muğanlı kəndlərini, Füzuli rayonunun Dördçinar, Kürdlər, Yuxarı Əbdürrəhmanlı, Qarğabazar, Aşağı Veysəli, Yuxarı Aybasanlı kəndlərini, Cəbrayıl rayonunun Safarşa, Həsənqaydı, Fuğanlı, İmambağı, Daş Veysəli, Ağtəpə, Yarəhmədli kəndlərini, Xocavənd rayonunun Ağcakənd, Mülküdərə, Daşbaşı, Günəşli, Çınarlı kəndlərini işğaldan azad edib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 2004-cü il 13 oktyabr tarixli sərəncamı ilə hər il oktyabrın 20-si ölkəmizdə energetiklərin peşə bayramı günü kimi qeyd edilir. Ötən illərdə əsaslı inkişaf yolu keçən Azərbaycanın elektroenergetika sistemi ölkəmizin enerji təhlükəsinin möhkəmləndirilməsində vacib rol oynayır. Ümumdünya Kulinariya Təşkilatları Birliği 2004-cü ildə İrlandiyanın paytaxtı Dublinə təşkil olunmuş beynəlxalq konfransda hər il oktyabrın 20-sinin Beynəlxalq Kulinariya Günü kimi keçirilməsi haqqında qərar qəbul edib. Beynəlxalq Kulinariya Günü Azərbaycanda 2007-ci ildən etibarən təntənə şəkildə qeyd olunur. Bugünün ölkəmizdə keçirilməsi gənc nəslin Azərbaycanın milli kulinariyasının sirlərinə yaxından bələd olması və ölkənin hüdudlarından kənarda milli mətbəx nümunələrimizin təbliği və tanınması baxımından olduqca əhəmiyyətlidir. Xalq qəhrəmanı Səttarxan 1868-ci ildə Təbrizdə anadan olub. Gənc yaşlarında şah rejiminə qarşı mübarizə aparan rəhbərlərdən birinin gizlətdiklərinə görə qardaşı İsmail ilə birlikdə həbs olub. Təbrizdə şah rejiminə qarşı qazandığı nailiyyətlərə görə ona Sərdar-ı Milli ləqəb verilib. 1910-cu ildə döyüşlərdə ağır yaralanır və 4 il sonra vəfat edir. Tanınmış şair Əhməd Cəmil 1913-cü il oktyabrın 20-sində doğulub. Orta məktəbin 7-ci sinifində oxuyarkən yazdığı Gözəl Qafqaz adlı iki şeiri 1928-ci ildə Qızıl Gəncə jurnalında dərc olunub. Müxtəlif illərdə Yadigar, Əsgər Qardaşıma, Təməl Daşları, Qələbə Yolları, həmçinin uşaqlar üçün Balıqçı Gəmləri, Ellər Bayramı, Xoşbəxt Uşaqlara kitabları işıq üzü görüb. 1939-cu ildə qələmə aldığı Can Nənə Bir Nağıl de şeiri Əhməd Cəmil yaradıcılığında xüsusi yer tutur. Özünə məxsus ifa tərzi ilə qəlblərə yol tapan xalq artisti Şövkət Ələkbərova 1922-ci ildə oktyabrın 20-sində Bakıda doğulub. Asaf Zeynalı adına musiqi məktəbində Hüseynqulu Sarapskinin sinifini bitirdikdən sonra səhnə yaradıcılığına başlayıb. Onun ifaçılığı yüksək vokal mədəniyyəti, emosionallıq, lirizm, muğam yaradıcılığı isə məharətli improvizasiya bacarığı ilə fərqlənirdi. Sənətkarın repertuarına Seyga, Qatar, Şahnaz kimi muğamlar, Azərbaycan bəstəkarlarının və Orta Şərq xalqlarının mahnıları daxil idi.